Salamlar, hər birinizi xoş gördük. Deməli, bugün sizlə ədəd məsələləri, çaşdım, riyaziyyat məsələləri Hacim Tədris Mərkəzinin 2025 7-ci nəşrindən, yeni kitabından, ibtidai sinif riyaziyyat müəllimləri üçün, müəllimlərin işə qəbul və sertifikasiya imtahanlarına hazırlaşan müəllimlər üçün, deməli, yeni vəsaitindən test tapşırıqlarının izahlarına baxırıq. Deməli, ədəd məsələləri mövzusundayıq. Keçən videolarda ədədlərin yazılışı və oxunuşu mərtəbə sinif tək-tək qəşəng izah eləmişdim. İndi də ədəd məsələləri mövzusunda alt başlıq olaraq yuvarlaqlaşdırma mövzusuna baxırıq. Mən çalışacağım ki, maksimum səliqəli, yavaş-yavaş sizin üçün izah edeyim. Bu arada videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Eyni zamanda mənim yoldaşlarınızla da bunu paylaşa bilərsiniz. Deməli, başlayırıq. 81-ci sualda. Deməli, 81-ci sualda belə yazılıb ki, bir dəqiqə, deyək ki, neçə ədədi, deməli, deyirəm ki, sizin üçün aydın şəkildə görünür. Bu arada irad və təklifləriniz, nəsə sözünüz olarsa, rəy hissəsinə qeyd edə bilərsiniz. Deyək ki, neçə ədədi onluqlara qədər yuvarlaqlaşdırdıqda 50 alınır. Deməli, yuvarlaqlaşdırmada 50 alınmalıdır. 44 ədədini onluqlara qədər yuvarlaqlaşdırdıqda, ilk öncə bunu deyim. Bilirik ki, 0, 1, 2, 3, 4 ədədlərini yuvarlaqlaşdırdıqda özündən əvvəlkinə heç nə vermir. 5 və 5-dən böyük ədədləri yuvarlaqlaşdırdıqda özündən əvvəlkinə 1 verir. Burada 40-ı yuvarlaqlaşdırdıqda 4, deməli, əvvəlki, sondakı 4, təklik 4, onluq 4-ə heç nə vermir. Bunun yuvarlaqlaşması ilə olur 40. Bizə 50 lazımdır deyə 45 yuvarlaqlaşanda verir 50, 46 verir 50, 47 verir 50, 48 verir 50, 49 verir 50 və 50 verir 50. Bununla bitirmir xeyir. Bunun ardı da var hələ. Çünki onluğu 50 olanlar da 51 də verir. Yuvarlaqlaşdırdıqda bizdə 50 verir. Çünki 1, 5-ə heç nə vermir. Yuvarlaqlaşanda qalır elə 50. 52 verir, sonra 53 verir və 54 verir. 55 uşaq vermir. Çünki 55 olanda keçir 60-a. Deməli 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə oldu. Çox oldu. 5, 5, 10 dənə saydım mən. Üçün doğru cavab D variantı. Deyirəm ki, nəyisə göz ardı eləməmişəm. Neçə ədədi onluqlara qədər yuvarlaqlaşdırdıqda 50 alınır. Üçün 10 dənə ədəd. Davam edirik. Buranı təmizləyim, yazacağım ardından. Davam edirəm 82-ci sualda. Niyə tərəddüd elədim? Arxada cavabı göstərir. B variantı göstərir. Hər halda nəsə texniki səhvlik olub, bilmirəm. 82-ci suala baxaq. Deyir ki, neçə ədədi yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 400 alınır. Görək birinci hardan başlayır? Deməli, ən birinci başlayır. Əgər 349 olsa, 349-u yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, 4 3-ə heç nə vermir, olacaq 300. 350 olsa, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 5 3-ə verir, olur 400. Deməli, 350-dən başlayaraq, görək neçədə dayanır. 350-dən başlayaraq, deməli, 449-a qədər, yüzlüklərə qədər yuvarlaqlaşdıranda 4 4-ə heç nə vermir, bərabər olur 400-ə. Deməli, 350-dən 449-a qədər 100 dənə ədəd olmalıdır, səhv eləmirəmsə. Bir dənə baxaq indi. Deməli, necə tapırdıq? 350 aiddir sıraya. 350 aiddir. Ondan sonra 449 da aiddir. 350-dən 449-dan 350 çıxanda verir 99. Hər ikisi sıraya daxil olduğu üçün bərabər olur 100 dənə. Cavab da olur D variantı. Məsələn, buna da B verib. Niyə? Buranı təmizləyim, gələcəm. Davam edirik. Deyir 83-cü sualda ki, 65-dən 131-ə qədər neçə dənə yuvarlaq ədəd var? Yuvarlaq ədədlərin adətən sonu 0 olur. Çünki o artıq yuvarlaqlaşıb ki, təkliyə o artıq yuvarlaqlaşıb ki, deməli, sonu 0-dır, belə deyək də. Biz indi 65-dən 131-ə qədər yuvarlaq ədədlər sayaq. 70, 80, 90, 100,
yuvarlaq ədəddir. 110 da yuvarlaq ədəddir. 120 də yuvarlaq ədəddir. Sonra 130 da yuvarlaq ədəddir. Neçə dənədir? 7 dənədir. Neçə yuvarlaq ədəd var? Yenə sonu sıfırları götürürük. 60, 70, 80, videonu başlatmışam. 90, sonra 100, yox 100 lazım deyil. Elə 90-da dayanırıq. 60, 70, 80, 90. 3 dənə yuvarlaq ədəd var. 4 dənə yuvarlaq ədəd var. Baxırıq 85-ci suala. Mən 85-ci sualı siz oxuyunca mən dayandırmayayım da videonu təmizləyim. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 500 alınan 488-dən böyük neçə dənə ədəd var deyir bizə. Yüzlüklərinə qədər yuvarlaqlaşdırmaq lazımdır. 488-dən böyük. Deməli 489 bura aiddir. Deməli 489 bura aiddir. 490 bura aiddir. Sonra belə davam eləyir. Gedir 91, 92, 93. Sonra gedir, dayanır 549-a qədər. 549-a qədər ədədləri yuvarlaqlaşdıqda 100-lüyə qədər yuvarlaqlaşdırır. Məsələn, 4-5 heç nə vermir. Bunun yuvarlaqlaşması olur 500. Amma bu artıq 550-yə keçsə, yuvarlaşan ədəd, yuvarlaqlaşdırılan ədəd, yəni bu 550 gedir avtomatik 600-ə. Bizə lazımdır ki, yuvarlaqlaşanda 500 alınsın. Deməli, nə edir? 489-da başlayır və 549-da bitir. Bu hər ikisi daxil olan, yəni sıraya bizim üçün, yəni misalın həlli olan ədədlər sırasına 489-dan 549-a qədər aiddir. Bunu tapmaq üçün nə edir? Hər iki sərhəd daxil olduğu üçün 549-dan 489-u çıxırıq, edir 60 dənə və mütləq üstünə də 1 gəlirik. Mütləq üstünə də 1 gəlirik. Olur 61 dənə doğru cavab olur D variantı. Düz yazdımı? Bir dəfə yoxlayaq. Deməli 549 yuvarlaqlaşanda verir 500, düzdür. Ondan sonra 489-da, çünki 488-dən böyük deyil. 489 çıxanda verir 60 dənə. Bəli, 60 dənə. Plus 1-də, çünki hər iki sərhəd daxildir. Olur 61 dənə yuvarlaqlaşanda 500 verən ədəd. Deməli, burada yuvarlaqlaşan ədədlər 4000 verməlidir. 3784-dən böyükdür. 3784-dən böyük deyirsə, deməli, birincisi elə 3785-dir. Çünki minliklərə qədər yuvarlaqlaşdıranda 7, 3-ə 1 verir, olur 4000. Bu 4000, okey. İndi 4333-dən kiçik, elə 4332. 4332 də sıraya daxildir. Çünki 4, 3 yuvarlaqlaşanda heç nə vermir. Bu da olur 4000. Deməli, deyir 4333-dən kiçik budur. 3784-dən böyük də budur. Deməli, bizim ədədlər sıramız 3785-də başlayır. 3785-də başlayır. 4332-də bitir. Baxaq görək, burada neçə dənə ədəd var? Deməli, 4332-dən deməli 4332-dən çıxırıq 3785-i, olur 547 dənə və mütləq üstünə 1 gəlirik. Çünki hər iki sərhəd daxildir. 548 dənə cavab olur B variantı. Burada niyəsə hamısında birini əsik göstərir. Nəysə, davam edək. Yəni, sözsüz ki, burada cavab B variantıdır. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 400 alınan ən böyük rəqəmli müxtəlif ədədin rəqəmləri cəmi neçədir deyir bizə. Deməli, yüzlüklərə qədər yuvarlaqlaşanda 400 alınan ən böyük rəqəmləri müxtəlif olur. Deməli, ən böyük olmalıdır. Bu 449-dur. Yuvarlaqlaşanda 400 alınır. Burada elə ki 4 verir, bura 1. Heç nə vermir, sorry. Elə bərabər olur 400-ə. Deməli, ədədimiz nədir? Ədədimiz 400-dür. Rəqəmləri müxtəlif dediyi üçün biz bunu 449 götürə bilmirik. Çünki rəqəmləri eyni olur. Ona görə götürürük 439. 439-u da yüzlüklərə qədər yuvarlaqlaşdıranda bizə 400 verir. Deməli, ən böyük ədəddir, rəqəmləri müxtəlifdir. Bəli, toplayırıq. Həmin ədədlərin rəqəmlərinin cəmini soruşur. Bərabər olur 16. Doğru cavab olur A variantı. Yüzlüklərə qədər yuvarlaqlaşdıranda 600 alınan ən kiçik rəqəmləri ən kiçikdir.
600 alınan ən kiçik deyirsə 500 olmalıdır da. 500 ən kiçik 50 ola bilər. 550, bəli, yüzlüklərə qədər ən kiçik rəqəmləri müxtəlif dediyi üçün 550 ola bilməz. Biz ona görə bunu 561 götürürük. 560 da götürə bilərik. 560 yuvarlaqlaşanda, yüzlüklərə qədər yuvarlaqlaşdıranda bizə 600 verir. Rəqəmləri müxtəlifdir. Həmlə edənin rəqəmləri cəmi 560 bizə verir C variantı. Yəni 11 dənə. Minliklərinə qədər yuvarlaqlaşdırdıqda 4000 alınan ən böyük rəqəmləri müxtəlif. Ən böyük rəqəmləri müxtəlif deyirsə, 4400 götürə bilmərəm ujaya. Ona görə 4321 götürürəm. Bunun ən böyükdür. Yuvarlaqlaşdıranda 400 verir. 4400 götürə bilmədim. 21 niyə götürürəm ki? Bundan böyüyü də var da, şey götürə bilərəm. Rəqəmləri müxtəlif. 4398 götürə bilərəm. 4000 verirmi? Verir. 4400 götürə bilmirəm deyə 300-lərə keçirəm. Rəqəmlər. İşte bunu yuvarlaqlaşdıranda, minliklərə qədər yuvarlaqlaşdıranda bizə verir 4000. Çünki 3 heç nə vermir 4-də. 4-dən kiçikdir deyə. Rəqəmlərin cəmini bizdən soruşur. 4 üstəgələ 3, üstəgələ 9, üstəgələ 8 bərabər olur 7, 17, 24 olur. Səhv eləmirəmsə, doğru cavab olur D variantı 24. Minliklərə qədər yuvarlaqlaşdıranda 6000 alınan ən kiçik. Deməli 6000 alınmalıdır. Biz də yazırıq 5500 yaza bilmirəm. Ona görə 5601 yazıram. Baxım görün bundan kiçik ola bilər mi? 5500 yaza bilmədim. 5600 yaza bilmədim. Minlərə qədər yuvarlaqlaşdırma dediyi üçün 6000 alınır. Mən mütləq 5500-dən böyük yazmalıyım. 5500 bizə yuvarlaqlaşdıranda 6000 verir. 5601 üstü doğrudur. Ən kiçik rəqəmləri müxtəlif olan rəqəmləri cəmi bizdən soruşur. Bərabər olur. Rəqəmləri cəmdə 12-yə. Yəni olur A variantı. Şərtini ödəyin, yuvarlaqlaşdırdıqda 3400 alınan neçə ədəd var? Deməli, yuvarlaqlaşdıranda 3400 alınan 3421-dən kiçik. Deməli, yüzlüyünə qədər yuvarlaqlaşmalıdır. Təmizləyək. Deməli, yazaq. Biz bilirik ki, bu ədədlər gəlir. 3420-də dayanır. Çünki 3420-də yuvarlaqlaşdıranda 3400 alınır. Bizə başqa 3400 alınan lazımdır. Bir də ola bilər. 3300 axı yüzlüklərə qədərdir. 3350 ola bilər. Çünki 3349 yüzlüklərə qədər yuvarlaqlaşdıranda 4 heç nə vermir, olur elə 3300. Amma 3350 yüzlüklərə qədər yuvarlaqlaşanda 5 3-ə verir, olur 3400. Aydındır? Ona görə 3350-də başlayır, 3420-də bitir. 3420-də yuvarlaqlaşdıranda bizə 3400 verir. Deyir, buradan bura qədər neçə dənə ədəd var? Bundan ötürü yenə deməli 3420-dən çıxmalıyıq 3350-ni. Çıxanda bizə verir 70 dənə. Sərhəd nöqtənin hər ikisi daxil olduğu üçün üstünə 1 gəlirəm. Bərabər olur 71 dənə. Deməli, 92-ci sualda. Bir dəqiqə. 92-ci suala baxaq. 889-dan böyük. Deməli, 890 yüzlüklərə qədər yuvarlaqlaşdıranda 900 verir. Bir də gəlirik 889-dan böyükdür. Bir də dedik ki 49-da dayanırıq. 949. Deməli 949 9-a qədər yuvarlaqlaşdıranda 4 heç nə olmur. 900 verir. Amma 950-ni yüzlüklərə qədər yuvarlaqlaşdıranda bizə 5 verir, olur 1000. Bu 1000-ə daha yaxındır. Ona görə bizdə 890-da başlayır, 949-da dayanır. Hər ikisi yuvarlaqlaşdıranda 9 verir mi? Verir.
Ona görə 949-dan çıxıram 890 bərabər olur 59 ədəd və üstünə də hər iki sərhəd nöqtəsi daxil olduğu üçün üstünə də 1 gəlirəm, olur 60 ədəd, yəni 92-ci sualda olur A variantı. 93-cü suala baxaq. Siz baxa-baxa mən də təmizləyim. Deməli, 4719 şərtini ödəyən yüzlüklərə yuvarlaqlaşdırdıqda 4700 alınan neçə natural ədəd var deyir bizə. Birincisi 4719-dan böyük 4720 yaza bilərik. Bunu da yüzlüklərə qədər yuvarlaqlaşdıranda bizdə 4700 verir. Bir də yaza bilərik 4000, ən axırıncı yaza bilərik 4749. Çünki 4750 yazsaq, bunu yüzlüklərə qədər yuvarlaqlaşdıranda bizə 5 verir, olur 4800. 5 1 verir, 4800. Bu bizə lazım deyil. Deməli 4720-də başlayıb 4749-da bitən neçə dənə ədəd olduğunu tapmaq lazımdır. Neçə dənə ədəd var? 29 dənə. Mütləq ki, hər iki sərhəd nöqtəsi daxil olduğu üçün üstünə də 1 gəlmək lazımdır. 30 dənə ədəd var ki, yuvarlaqlaşdırdıqda 4700 alınır. Baxırıq 94-cü suala. Deməli, 94-cü sual. 2486 şərtini ödəyən yuvarlaqlaşdır. 2486-dan kiçik. Deməli, 2486-dan kiçik 2485-dir ki, yuvarlaqlaşdırdıqda bu 2400 vermir, 2500 verir. Deməli, 2486-dan kiçik 2485-i yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 8 4-ə 1 verir, olur 2500. Deməli, bizə 2450-ni yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 5 4-ə 1 verir, olur 2500. Bura 2500. Lakin 2449-u yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda bizə verir 2400. Deməli, bizdə ədəd 2449-da başlamalıdır. Harda bitməlidir? 2350-də. 2350-də bitməlidir. Bunu da yuvarlaqlaşdıranda elə verir. Amma 2349-u yüzlüklərə qədər yuvarlaqlaşdıranda bizə 2300 verir. Bizə lazım deyil. Ona görə 2350 dayanır. 2449-dan 2350 çıxanda bizə verir deməli verir 50, 99. Üstünə də mütləq 1 gəlmək lazımdır ki, bizə 100 versin. Niyə alınmadı? Nəyisə səhv eləmiş ola bilərəm. Bir dəqiqə dayanırım, baxın. Deməli, baxın, 4-dən sivil riyaziyyat dərsliyindən sizə göstərəm. Burada da enəmə edədiyim şeylər deyil. Sadəcə, nəsə cavabda burada problem var. Bilmirəm, niyə belədir. 5-dən kiçik ədədlər 0, 1, 2, 3, 4. Şərəlmiş rəqəm bu hissəyə baxın. Və buradan, ən başdan. Sonra 5 5-dən böyük olanda rəqəm bir vahid artırılır. Mən də eyni şeyi deyirəm də, bax. 2449 bizə lazımdır yüzlüklərə qədər yuvarlaqlaşdırmaq. Yəni 2400 yuvarlaqlaşdıranda. Baxın, 2449 2400-dür. Baxırıq 4-ə, bu 4-ə baxırıq. Bu 4 yuvarlaqlaşdıranda 4-ə içinə vermir. Çünki 5-dən kiçikdə olur 2400. Bunu düz yazmışam. Sonra 2349 2349-da bizdə yuvarlaqlaşanda 2300 verir. Ona görə 2350-ni seçmişik. 2350-də dayana bilirik. Oradan kiçiklər bütülər ki 2450-ni də götürmədim. O da bizə 2500 verir. İstiyoda 2350-dən 2449 çıxırıq. Qalır 99-dən. Üstünə də 1 gəlmək lazımdır 100-dən. Cavab 100 olmalıdır burada. Yenə də fikirlərinizi gözləyirəm. Çünki mən dərslikdən də sizə göstərdim. Ona görə bu arada dərsliklərim burada trims.edu.az saytında hər birinin PDF versiyası var. Siz buradan deməli, buradan axtarış verə bilərsiniz. İstədiyiniz sinifi seçə bilirsiniz. Sonra fənni seçə bilirsiniz. Və mütləq istifadədə olan dərsliklər yazmalısınız. Çünki suallar ona uyğun düşür. Düzdür, yeni dərsliklər də var. Məsələn, 6 siniflərə yeni dərsliklər olacaq. Belə buradan istədiyiniz kitabı, metodik vəsaitləri belə yükləyib araşdıra bilərsiniz. Baxın. Aşağıda metodik vəsait də var sağ tərəfdə. Metodik vəsaitlərdən də dərslərə baxa bilərsiniz. Heç nə, davam eləyək. Burada niyə cavab yoxdur, bunu bilmirəm. Təmizləyim, gələcəm.
Deməli, 45397 ədədini minliklərə və 10 minliklərə qədər yuvarlaqlaşdıqda alınan ədədlərin cəmi. Birinci baxırıq. Deməli, 45397. Təklik, onluq, yüzlük, sağdan sayırım. Təklik, onluq, yüzlük, minliklərə. Bir dəfə də 45397-ni 10 minliklərə qədər yuvarlaqlaşdırmalıyıq. Baxanda həmişə altından xətt çəkilmiş ədəddən sonraki ədədə baxırıq. Sarı ilə işarətlədiyim ədəd üstdən kiçik olduğu üçün heç nə vermir. Yəni 45 qalır və ardıca da 3 dənə 0 yazılır. Lakin burada ikinci ədəddə altından xətt çəkilmiş ədəddən sonraki ədəd 5 və 5-dən böyük olduğu üçün burada 4-ə verir, olur 50. Arxasıca da olur 0. 50.000 bizə bu iki ədədin cəmini soruşur. Cavab alınır 95.000, yəni A variantı. Yəqin ki, cavablarda texniki səhv yox. Çünki bənzər suallarda bax, mən 45 götürürəm 50.000. Neysə, deməli 1095 ədədini onluqlara qədər, orada belə səhvlər olmayacaq. 1095 ədədini onluqlara qədər yuvarlaqlaşdırdıqda bircə dəqiqə. Deməli, 1095 ədədini onluqlara qədər yuvarlaqlaşmalıyıq. 1095 ədədini onluqlara qədər yuvarlaqlaşdırırıq. Alınan ədədin yüzlük mərtəbəsinin neçə vahidi var deyir bizə. Deməli, yuvarlaqlaşdırıram. Altından xətt çəkilmiş ədəddən sonraki ədədə baxıram. Bu ədəd verir 1, 9-a verir. 9-a 1 verir deyə elə ki, plus 1 gəlir. O da olur 10, yəni olur 1100. Bizə deyir ki, alınan ədədin yüzlük mərtəbəsinin təklik, onluq, yüzlük, yüzlük mərtəbəsinin mərtəbə vahidini soruşur. Yüzlük mərtəbəsinin mərtəbə vahidi nədir? 1-dir. Yüzlüklər qədər 4000, deməli 4, 5, deməli 4, 5, A8 ədədinin deyir, A-nın yerinə neçə müxtəlif rəqəm yazsaq, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 4600 alınır. Birincisi 4548 yazsaq, birinci baxaq, 4548 yazsaq, yüzlüklərə qədər yuvarlaqlaşdıranda 4 heç nə vermir, qalacaq 4500. Bizə bu lazım deyil. 48-dir də, elə 8-dir. Ona görə yaza bilərik 4558, yaza bilərik 4568, bu 4600 verir. 4578, 4600 verir. 4588 və 4598. Bunların hər biri 4600 verir yuvarlaqlaşanda. 1, 2, 3, 4, 5 dənə ədəd yaza bilərik. A variantı. Baxırıq 98-ci suala. 4A7-8 ədədində A-nın yerinə neçə müxtəlif rəqəm yazsaq, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 4600 alınır. Deməli yazaq 4A7-8 yüzlüklərə qədər yuvarlaqlaşdırır. 4478 olsa, bax 4478 olsa, yüzlüklərə qədər yuvarlaqlaşdıranda bu olacaq 4500. Deməli bizdə A-nın yerinə 5-dən böyük ədəd olmalıdır. Yəni olmalıdır nə? 4578. Niyə belə yazdım? 4578, sonra 678, 778, 878 və 4978. Yox, düz yazmadım. 4978-i yox, düz yazmışam. Deyəm, bir dəqiqə, A-nın yerinə müxtəlif rəqəm yazsa, yüzlərə qədər yuvarlaqlar 4-6 alınır. 4478 yazanda bizə 4500 verdi. Bizə 4600 lazımdır. 4578 100 yuvarlaqlaşdırdıqda 4678. 4578 yuvarlaqlaşdıranda 4600 verir. 4678 yuvarlaqlaşdıranda 4700 verir. Sonra böyüyə gedir. Deməli bizdə sadəcə A-nın yerinə 5 yazdıqda A-nın yerinə neçə müxtəlif rəqəm yazsaq, E variantı bir dənə rəqəm yazsaq olar. Hansını soruşmur ha? Yaxşı, bir dənəsini soruşur. Ona görə varianta bizdə 5-də yazıb, 1-də yazıb ki, çaşasız bizdən hansı ədədi demir. Deyək ki, neçə dənəsini yazsaq, o zaman olar. Deməli, 3, 7, A8 ədədini A-nın yerinə neçə müxtəlif minliklərə qədər yuvarlaqlaşdırdıqda 4000 alınır. A-nın burada nə olmağın heç bir fərqi yoxdur. 0-dan
9'a qədər hər bir şey olsa, 0-dan 9'a qədər hər bir şey olsa, zaten bu yuvaraqlaşdıranda biz 3-dən sonraki ədədə baxırıq. Minlərə qədər yuvaraqlaşdıranda. Bu da 7'dir ki, o da 3'ə 1 verir. Olur 4000. İşte 0-dan 9'a qədər ədədlər, yəni 10 dənə ədədlər. Qəşəng sualdır. 4000, deməli 4500 A dənə onluq 8. Bizə deyir ki, A-nın yeri neçə müxtəlifə yuvaraqlaşdıranda 4500 alınmalıdır. Yuvaraqlaşdıranda 4500. 100'lərə qədər yuvaraqlaşdıranda. Deməli, sözsüz ki, 4508 verəcək 4500. 4518 verəcək 4500. 4528 verəcək 4500. 4538 verəcək 4500. 4548 verəcək 4500. Lakin 4558 bizdə 58. 5 5'e verəcək olacaq 4600. Bizə bu lazım deyil. Neçə dənəsi? 1, 2, 3, 4, 5 dənəsi 4500 verir. Məncə bu qədər yetərlidir. Tək-tək izah elə. Sözsüz ki, işləməklə izah etmək bir deyil. Mən dənə-dənə izah elədiyim üçün 20 sualdan artıq gedə bilmirəm. Çox yoruluram. Amma maksimum çalışacağım ki, növbəti videolarımda daha çox izah edə bilim. Videolarımız davamlı olacaq. Ona görə izləməyi və bəyənməyi unutmayın. Hələlik sağ olun. Görüşənədək.